Zəngiləməyi həftədə hər 2 dəfə işləyir olunur, amma şərxası ayda bir dəfədir. Son 3 ayda Müslüman Birliği Hərəkatının 27 üzvü həbs olunub. Həbs edilənlərin hamısına narkotik ittihamı verilib. Hərəkat üzvlərindən Samir Babayev də həbs olunanlar arasındadır. Onun həyat yoldaşı Günel Babayeva deyir ki, Samiri evdən çıxarkən saxlayıb naməlum istiqamət aparıblar. 5 gün yoldaşından heç bir xəbər ala bilməyib. Evdən çıxanda yolda onu tutublar, salıblar öz maşında ilə, narkotik atıblar maşınına. Aparıblar onu, 5 gün xəbər çıxmadı ondan. Qoşu gəlib xəbər verdi bizə ki, Samiri tutub basıblar maşına. Sonra bilmişik ki, Samir aparılıb. Günel Babayeva deyir ki, Samir fəhlə işləyib ailəsini dolandırıb. O, yoldaşının narkotik istifadəçisi və satıcısı olmadığını deyir. Tutanda deyiblər onu ki, al boynuva. Narkoman satırsan, o da deyir ki, mən almıram boynuma, imza da çəkməyib. O da deyir ki, al boynuma, almır boynuna, işgəncə veriblər ona. Döyüblər, tepik vurublar, neçə dəfə olub deyir hələ şey. Samir Babayevin anası xanım Babayeva deyir ki, oğlunu Müslüman Birliği Hərəkatının üzvü olduğuna və haqqını tələb etdiyinə görə tutublar. Həbs olmayın səbəbi odur ki, Müslüman Birliği Hərəkatında üzvüdür. Etiraz edin ki, nöşündə bu dindarlar bu qədər sıxışdırırsın, nöşün bu cəmaatı uşaqlı vermirsin, nöşün hicaba görə kim istəyir qoy ölçsün də başını, niyə görə qoymursun? Xanımı deyir ki, hazırda bir saylı Bakı İstintaq Təcridxanasında saxlanılan yoldaşı ilə görüşə icazə verilmir. O bildirir ki, yoldaşı ailəsi ilə görüş hüququnu tələb etdiyinə görə 5 gün cəza kamerasına salınıb. Ayıb olsun olarsa, neçə ailənin uşaqları atasız qoyulur. Onlar onu sayandı. Son günlər Azərbaycanla İran arasında münasibətlərin pisləşməsi fonunda dini inanclı şəxslər kütləvi şəkildə həbs olunur. Həbs olunanlara qarşı narkotik ittihamı irəli sürülür. Qeyri-rəsmi məlumatlara görə həbs olunan dini inanclıların sayı təxminən 400 nəfərə çatıb. Daxili İşlər Nazirliyi 400 nəfər dini inanclının həbsi və işgəncələrlə bağlı iddiaları təkzib edib.